Bəzi insanlara buradan səslənirəm. Çöldə qalan heyvanlar var. Biz özümüz isti yerlərdə otururuq, amma ki heç çöldə qalan heyvanları fikirləşmirik. Xahiş edirəm o heyvanlar üçün biganə yanaşmayaq, bir onlara sığınacaq və yaxud nə bilim bir yemək alıb verək. Çünki onlar da heyvandır, onlar da yazıqdılar, onlar da soyuqda donurlar. Çəkdim.